Çəkilənən Ermənistan partiyasından olan parlament üzvü Hevok Petrosyan parlamentdə büdcə müzakirələri zamanı Paşinyanı sərt tənqid edib. Oğlum 20 gündür ki cəhbədədir. Ondan nə səs var, nə də soraq. Paşinyan populist çıxışlara son qoymalıdır. Savaş başlayanda o şov göstərirdi. Qadın batalyonu yaradırdı. Deyirdi ki, bütün məmurlar cəhbəyə gedəcək. Nə oldu bəs? Nikol deyir, cəhbəyə gedən özü ilə forma götürsün. Bəs hanı forma, hanı silah, hanı ərzaq, hanı büdcə deyə deputat Paşinyana sərt suallar ünvanlayıb. Bu və bu kimi çıxışların atdığı Ermənistanda artıq siyasi böhranın dərinləşdiyi bir daha sübut edilir.